Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Bakı şəhəri Xətay rayonu Lütfizadə küçəsində çoxmərtəbəli yaşayış binasında yanğın başlayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin 112 qayna telefon xəttinə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğınsöndürmə Xidmətinin yanğından mühafizə bölmələri və xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri çağırış üzrə gəlib olunub. İlkin məlumata əsasən yanğın 17 mərtəbəli yaşayış binasının şaftasından keçən elektrik kabellərində baş verib. Yanğı söndürənlər tərəfindən görülmüş təcili və təxirə salınmaz tədbirlər sayəsində yanğın mənzillərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən bina sakinlərinin təxliyəsi həyata keçirilib. Yanğın nəticəsində binanın şaxtasından keçən elektrik kabelləri və zirzəmidə taxta tullantılar yanıb. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğının genişlənməsi və mənzillərə keçməsinə imkan verilməyib. Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.